Xarici İşlər Nazirliyi Fransanın Ermənistandakı səfirinə cavab verdi. Fransanın Ermənistandakı səfirinin hər hansı bir məsələ ilə bağlı şərh bildirmədən öncə öz ölkəsinə nəzər salması, bu və ya digər məsələlərin onun ölkəsində nə şəkildə həyata keçirildiyinə diqqət yetirməsi yaxşı olardı. Kanal 13 xəbər verir ki, bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Fransanın Ermənistandakı səfirinin Azərbaycanda hərbi qənimətlər parkının açılışı ilə bağlı müharibə tamaşa predmeti olmamalıdır şərhinə münasibət bildirərkən deyib. Tarix boyu çoxsaylı müharibələrdən keçən və bu müharibələrlə bağlı kompozisiyaları səfirin dili ilə desək, tamaşaları müxtəlif muzeylərdə sərgiləyən Fransa səfiri bizə düşməndən götürülən qənimətlərlə necə davranacağımızı deyəcək, deyə o qeyd edib.